Salam. Mən bugün tarixçi alim və yazıçı Mahmud İsmailovun Ağ Yapımcı romanı haqqında oxucularıma qısa məlumat vermək istəyirəm. Eyni zamanda bu romandan kiçik bir hissə oxuyacağam. Ağ Yapımcı romanı tarixi hadisələrə əsaslanır. Romanda 18-ci əsrin 30-cu 40-cı illərində Şəki əyalətində İran əsarətinə qarşı xalq azadlıq hərəkatından bəhs edir. Əsərdə Azərbaycan xalqının istiqlaliyyət uğrunda mübarizəsi, sadə adamlardan, o cümlədən Dəmirçi oğlu Poladın sərkərdəli istedadı, onun münəvvərə məhəbbəti, dövrün tarixi hadisələri, xalqın məişəti və özünün bədii ifadəsini tapmışdır. Polad yerindən qalxıb aşağı dərənin dibində nərildəyən Kiş çayına baxdı. Yox, təbiətin qorxunç qüvvələri qarşısında aciz qalıb çaya insan qurbanı verilən əsirlər bir də geri dönməyəcəkdi. İndi isə sinəsi yaralı ana torpaq ayrı cür qurban istəyirdi. Onun cadar-cadar olmuş sinəsinin yaralarına yalnız igidlərin qanı məlhəm idi. Atın yənindən tutub asta-asta təpədən indi. İrəldə bir yol var idi. Döyüş və çarpışmalar yolu. Bəs geridə, o geri çönüb münəvvərin qəbri olan zirvəyə atdan yuxarı baxdı. Onun kestiyi ömrün təcəssümü bu zirvənin yüksəkliyində idi. Onun məhəbbəti sal qaya parçası kimi bu yüksəklikdə əbədi qərar tutmuşdu. O ömrünə yuxarıdan aşağı deyil, aşağıdan yuxarı baxırdı. Bu ləyaqətli, məhəbbətli, çarpışmalı bir ömür idi ki, özü də qəlbində belə bir həyat yolu kestiyindən fərəh duydu və düzənliyə düşən kimi yorğunluğun nə olduğunu bilməyən vəfalı köhlənin yəhərinə atıldı və qartal kimi qanad astı. O vaxtdan indiyədək hər dəfə gür yağışdan sonra qəbrin torpağa qarışdığı həmin o zirvədən sanki at nalının altından qopan daş kəsək tökülür və dörd qocaman çinarın başında ağ bulud parçası dolaşır. Güya bu həmin sərkərdənin ağ yapıntısıdır. Xalqın qəhrəman oğlu onun sevgisini məzarı üstünə salır. Ola bilsin ki, bu hüzünlü bir əfsanədir. Ağızdan ağza keçib bizim dinlərə yetişmişdir. Lakin Dəmirçi oğlu Poladın dastanı əfsanə deyil, nəsillərə nümunə olan bir həqiqətdir.